Toqquşub. Sürücülər xəsarət alıblar. Hadisə Sumqayıt-Novxanı yolunun Pirşağı qəsəbəsindən keçən hissəsində qeyd alınıb. Akif Quliyevin idarə etdiyi Mercedes markalı avtomobil köməkçi yoldan yol nişanının tələblərinə riayət etməyərək əsas yola çıxan Anar Elbəndiyevin idarə etdiyi Opelə çırpılıb. Sürət yüksək olduğundan hər iki sürücü xəsarət alıb. Yaralılar təcili tibbi yardım maşınları ilə xəstəxanaya aparılıblar. Hər iki avtomobil deformasiyaya uğrayıb, yararsız hala düşüb. Hadisə yerinə Sabunçu rayonu polis idarəsi və yol patrul xidmətinin əməkdaşları cəlb olunublar. Faktla bağlı araşdırmalara başlanılıb.